12 saatlıq işdir və submit-ə də qalıb hardasa bir 20 dəqiqə. Ayxanın əli F5-ə dəydi. Nəsə getdi bütün datalar, görmürük də dataları, tapmırıq. Hər birini salamlayırıq Dünyası kanalından. Biz bugün söhbətimizə biraz random başlayacağıq. Hal-hazırda biz KAV podkastda KAV Universitetindəyik. Söhbətimiz random olacaq. Bugün biz necə tanışdıq, hackathonun faydaları, biz nə ilə məşğul oluruq, yəni ümumiyyətlə belə Dünyası startapımız, Innovasiya startap, hackathon, bu tipli söhbətlər eləyəcəyik. Yəni dediyim kimi random olacaq bugün söhbətimiz. Başlayaq ilk olaraq. Niyə bura gəlmişik? Bura hackathon üçün gəlmişdik. AI in Healthcare hackathonu üçün. Əslində bizim bir dənə də komanda yoldaşımız var. Prosta bizə qoşulmadı bu gün. Biz bir növ burada tip tələbəsi ilə, tiplə AI-yı kollab eləmişik, collaboration. Biz tipə AI-yı tətbiq eləmişik. Bizim belə bir layihəmiz var hal-hazırda burada və hackathona biz təqdim elədik layihəmizi. Burada məqsədimiz sırf hackathon idi. Hal-hazırda bir həftədir buradayıq biz. Özümüzü təqdim eləmədik. Özümüz təqdim eləmədik. Dedim ki, random. Sonradan başlayaq. Onsuz random söhbətdir. İndi də nəsə olur mən. Başladı təqdim. Mən Vüqar Qurbanlı, Dünyası startapının product owner-u. Product owner kimi fəaliyyət göstərirəm Dünyası startapında. Yəni həm də co-founder. Hamımız burada co-founder, həm təsisçiyik. Mən Nihat Ağayev, mən də Dünyası startapında həm təsisçiyəm. Hamımız hər işi görürük əslində. Həm biznes tərəfi ilə məşğul oluram, həm kod tərəfi ilə kod da yazıram. Texniki tərəfdən də dəstək göstərməyə çalışıram. Belə. Mən Ayxan Kərimli, Dünyası startapında CTO-yam. Belə. İlk olaraq biz başlayaq. Biz necə tanış olduq? Yəni onu zaten biz danışmışdıq öncəki podkastda. Öncəki podkastın sonunda. YouTube-da bir kanalımızda. Qoymusunuz. Əsl CTO-da heç nə xəbər yoxdur. Əsl koder, yəni oturub kodun yazır. Biz ilk olaraq yəni əslində burada yenə hackathona gələcəm bu mövzudan. Biz hackathon sayəsində tanış olduq. Yəni çox tanışlığımızdan danışmayacağam. Hackathonun bizə sağladığı xeyirlərdən və faydalar deyək. İlk olaraq birinci birlikdə timlə işləməyi öyrənirsən. Bu da bir soft skill-dir əslində. Bundan əlavə olaraq da çevik qərar verməyi öyrənirsən. Stressli vəziyyətə düşürsən, stressli vəziyyətdə tez qərar verməyi öyrənirsən hackathonda. Məsələn, həmişə başımız dərdə gələndə Ayxan üstə düşür, Ayxan bunu elə də. Sənin sehrlərlərin var. Sonra GPT-nin dediyin yadınızda salın. Mən soft skills tərəfdən danışacağam, kod tərəfi deməyəcəm. Sonra isə həm də network eləyirik. Çox yaxşı networklər qazanmışıq biz hackathon sayəsində. Hal-hazırda gördüyünüz kimi Azərbaycandan başlayan bu hackathon yolculuğumuz bizi gətiribdi xarici ölkədə biz. Biz hal-hazırda xaricdə bir hackathondayıq. Yəni ilk qlobal hackathonumuz deyil, sadəcə xaricdə olduğumuz ilk qlobal hackathondur. İndiki kimi fərqli hackathonlarda olmuşuq. Burada da biz yeni şeylər öyrəndik əlbəttə ki, yeni networklər elədik. Və bunu gördük ki, Azərbaycanda olan bəzi komandalar həqiqətən də prezentasiya bacarıqları çox yaxşıdır. Burada onun şahidi olduq. Yəni biz çox vaxt böyüdürük xarici hackathon, amma reallıq budur ki, bizim uşaqlarda həqiqətən Azərbaycan çox güclü bir prezentasiya bacarıqları var və digər şeylər. Soft skill tərəfdən dedim, yəni bir növdə bizim təqdimat bacarıqlarımızı inkişaf etdirir hackathon. İndi keçək biraz texniki tərəfdən siz danışın. Xeyri var hackathonun. Hackathonun texniki baxımdan technical hackathon olanda xeyri olur daha çox. Yəni tech heavy bir məhsul tələb olunanda bizim bu Özbəkistandakı hackathonumuz sırf süni intellektin tip sahəsində tətbiq idi və bizə bir süni intellekt modelini treyn etdirməyimiz tapşırılmışdı. Hansı ki, bunu MVP formasında istəmirdilər. Yəni tam işlək bir məhsul, yüksək accuracy dəyərləri olan bir modellər istəyirdilər. Məsəl üçün biz indiyə qədər çox AI sahəsi ilə məşğul olmamışdıq, amma işi günə biz essentials, yəni bir anlayış formalaşdı bizdə bu AI tərəfdən, amma bizdəki hackathonlar çox vaxt MVP tələb edir. Bunda daha çox texniki yox, MVP hazırlanır. Bunu da ki, süni intellektlə hazırlamaq olur deyə düşünürəm. Yəni tech heavy bir yarışa getmirsə, texniki çox da inkişaf eləmir. Mən belə düşünürəm. Əlavələr eləyəcəm. Hackathonu belə fikirləşə bilərik ki, məncə məsələn, hardasa software developer olursunuz, hardasa DevOps olursunuz, hardasa məsələn front-end olursunuz. O hackathon mövzusuna baxır da. İndi məsələn burada ML engineer olmalı olduq, AI training eləməli olduq. Elə bir ki, hackathona qatılanda hansısa işə girib tez çıxırsan, amma texniki bacarıqları o qədər yaxşı olmalıdır ki, sən ona tez öyrəşib o işi tez görə biləsən. Əgər o xüsusiyyət
bir insanda varsa bir hansısa sahəyə tez öyrəşmək. Şirkət Məsələn biz kiberlə məşğul olmamışıq heç. Amma mən bilirəm ki, biz getsək ora yenə nəsə Yəni eləyəcəyik. öyrənəcəyik. yes. Texniki tərəfə kömək olmur dediyim, yəni sırf kodinq baxımından hansısa dili və s. öyrənmirsiniz, amma bir ilkin anlayış formalaşır. Amma tech heavy deyilsə belə, sizin orada elədiyiniz kodinq ərzində sizin critical thinkinginiz, tez qərar qəbul etməniz, problem solvinginiz inkişaf edir. Bu da ona yol açır ki, siz sonra texniki tərəfdən işləyəndə daha rahat, soyuqqanlı. Bütün masalar silinmiş. Bir növ məsəl üçün şirkətlərdə bir məhsul hazırlamaq üçün bir ay sərf edirlər. Bunun tələblərini yığırlar. Tələb yığılır, sonra komanda yığılır, otururlar, başlayırlar, burada nə lazımdır, dizayn falan. Bunlar bir 2-3 ay vaxt çəkir bəzi şirkətlərdə. Biz isə deməyim də hackathonda isə komandalar bunu tez şəkildə və Bunlar tez şəkildə yəni 48 saat ərzində hackathon, yəni bir növ hack eləməyə çalışırsan qısa müddətdə. Həm sən MVP-nin dizaynını qurursan, həm sistemin dizaynını qurursan burada. Sən həm burada problem həll edirsən, bazar araşdırma, market research edirsən, market fit edirsən. Burada belə deyim də sorğular göndərsən, cəmaətdən məlumat alırsan, ona uyğun məhsulun təzədən dizayn edirsən. Bunlar hamısı maksimum 48 saat ərzində baş verir. Yəni bu bir növ sonra biz şirkətə girdikdə bu 48 saat deyil, həmişəlikdə bizə bir növ rahat gələcək də bu işlər. Üstünlükdə hackathonda iştirak etmək, əslində belə demək olar da, yəqin işdə işləmək, bir çox hackathonda iştirak etmək, bir işdə işləməkdən daha üstün. Yəni Tam bir elə staj olmasa olaraq da- qəbul oluna bilərdi. LinkedIn-də bir post görmüşdük. Bəli. 15 hackathon bərabər deyəsən 1 illik, yəni iş stajına belə bir şeydir. Biz də yəni bu hackathonlara gəlmək üçün yəni belə xüsusi bazarımız olmamışdı ilk öncə. Biz başlayanda çox da bir biliyimiz yox idi açıq desək. Ayxan hələ təzə başlamışdı developerlə. Mən hələ data science yeni öyrənməyə başlayırdım. Nihat hələ yeni başlayırdı o da kod yazmağa. Yeni başlayanda developer yeni başlayırdı kod yazırdı özədə. Biz də müəllimlərimiz sağ olsun bizi yönləndirdilər. Onlar sayəsində buradan Rasim Abdullayevə təşəkkürlərimizi bildirmək istəyirik ilk öncə. O bizə innovasiya ilə tanışdırdı bir növ. Bu hava bizi saldı. Biz artıq bunun dadını almışıq, indi çıxmaq istəmirik bu şeydən, networkdən və deyim havadan. Buradan sonra Sərxan müəllim, Sərxan Tabzayevə təşəkkürlərimizi bildirmək istəyirik ki, birinci kursdan bizə soft skilllərin önəmini və bununla bərabər texniki bacarıqların önəmini, öz yolunu seçməyə və həmişə deyirdi ki, heç vaxt boş durma, nəsə elə. Axırda nəsə səhv də olsan doğru yolu gedib tapacaqsan. Bu da çox önəmli bir belə deyim də məsləhətlərdən biri oldu bizim üçün. Üçümüzdə də eyni müəllimlər dəstək Bu müəllimlər verib. elə müəllimdir ki, yəni həqiqətən insan həyatına yön verə bilən müəllimlərdir. Oturub biraz söhbət edəndə sənin belə roadmap'ini dəyişə bilən müəllimlərdir. Həqiqətən təşəkkürlərimizi bildiririk onlara. İlk olaraq biz yəni hackathona başladıq. Hackathona başladıqdan sonra bizə elə bir qapılar açıldı. Özümüz bir növ şok olduq da, şaşırdıq ki, nələr baş verir də. Biz heç başlandı. Bundan ilk olaraq benim də may ayında biz başlamışdıq hackathonlara getməyə. Düşünməzdik ki, biz gələcəkdə xarici ölkəyə gedəcəyik. Orada hackathon olacaq. Sonra bundan sonra başqa səfərlərimiz də var əlbəttə ki. Yəni bir hackathon bizi apardı fərqli yollara. Yəni hackathon gücünü görürsüz də burada. Yəni çox önəmli bir faktordur. Bəziləri bundan qaçınır, qorxur ki, mən heç nə edə bilməyəcəm. Sən orada heç nə edə bilməsən belə girib network-ü görməyə lazımdır. Sırf udmaq məsələsi deyil. Pul həvəsləndirici, motivasiya mənbəyidir. Əsas orada yığılan təcrübədir. Mən gördüyünüz bu danışıq bazarlıqlarını inkişaf eləməsi əsas şeydə olub, hackathonda olubdu. Belə də mən faydalarım bir növ dediyim kimi danışıq bacarıqlarım olub burada, problem solving, lazım gələndə bəzən kod yazmağı da eləmişik. Belə. Yəni 15 hackathon fikirləşəndə bu 15 dənə hackathon sadəcə getdik, 15 dənə nəsə kod yazdıq və s. deyil. Yəni 15 dənə məhsul hazırlamışıq biz. Yəni startapın da məqsədi odur da, yəni ideya, sonra MVP, sonra startapa çevrilir. Bizim də hackathondan çıxıb startapa çevrilən məhsullarımız olub, hansı ki bu məhsullarımızı sonradan davam elətdirməsək belə bu məhsul sayəsində çox güclü connectionlar yaratmışıq. Öz biliklərimizi təkmilləşdirilmişik, başqa şirkətlərdən təkliflər almışıq. Yəni sadəcə hackathona getdik, yarışdıq, oradakı prize götürdük deyil. Burada
enterprise-dan əlavə connectionlar, yeni məhsul yaradırsan, o məhsulu startapa çevirə bilərsən. Bu tərəfləri də var. Bir də burada bir nüans var. Hər bir hackathonun özünün domeni olur. Bu tip idi, misal üçün burada olduğumuz. Birisi fermer, yəni agriculture idi. Birisi education idi, birisi şəhər salma idi. Hərəsində fərqli domenlərlə biz yarışdıq. Buradan birisindən tipdən öyrəndik. Misal üçün biopsi misal üçün nədir? Buradan bunu öyrəndik. Sonra agriculture-da girdik, fermerlər, bazar araşdırmasına girdik, fermerlərin dərdlərini öyrəndik. Əslində fermer AI-dan çox bilirmiş. Bilirmiş hə. Yəni hər birinə girəndə bütün dərinlikləri araşdırmaq lazım gəlir. Yəni bu okey, oradakı məhsulunuz yaranmaya bilər, amma siz gələcəkdə startap eləyəndə bu domenə girişmək istəyəndə artıq anlayışınız var deyə sizin qabağınıza ideya gələndə onu bir əvvəlcədən təxmin edə bilirsiniz ki, bu tutar ya tutmaz. Bu belə faydaları var. Sən sahəni dəyişdin hackathona girdikdən sonra. Keçdin nə developerluqdan, keçdin DevOps-a. Dəyişdim, əslində AI o qədər inkişaf edir ki, əgər AI düzgün istifadə edə bilsənsə, texnologiyaları yaxşı bilirsənsə, qabağı alan heç nə olmayacaq. Niyə developerlikdən keçdim? DevOps-a keçdim deyə bilərəm də. Hiss eləmirəm özümə heç nə. Çünki məsələn, sənə bir task gəlir, CRUD əməliyyat edənəm, admin panel yığ. Sən AI-ya bir söz yazsan, admin paneli yığ. Sən heç G hərfi, yox, yığ hərfi yazmasan belə, o onu başa düşür, səndən artıq kod yazmağa başlayır. Öncədən predict Sən edirdi. mümkün deyil o saniyədə o kodları yazmağa. Sadəcə sən mümkün edə biləcəyin nədir? İkisi hissələr yazdırmaq, bütöv yox. Və nəzarət etmək buna. Əgər onu bacarırsansa, deməli AI necə deyim, sənin işi belə keçirmir, işi rahatlaşdırır. O gün bizə işləyirdə multitasking deyəsən agentlardan olur. Bir növ əvvəl data science-lar oturdular, fərqli işlər görürdülər. Bir növ datanı təmizləyirdilər, sonra modeli trening edirdilər, sonra test, sonra bunun belə metriklərinə baxırdılar. Artıq multitasking-də səhv eləmirəmsə, agentları qoşurlar, sadəcə başda biraz işləyir. Sonra agentlara təhvil verir, agent bunun trening eləyir, təzədən try, axırda isə metrikləri düzəldib verir. Yəni bunu artıq AI eləməyi bacarır. Burada artıq mən düşünürəm AI dövründə isə bir növ insan yaxşı düşünməyi bacarmalıdır, bir də problem solving eləməyi bacarmalıdır. AI yəni o deyil də, kim istəsə gəlib kodu yazdı, vəsə qutardı. AI belə deyim, əvvəl gördüyümüz işləri bir növ avtomatlaşdırır da. Developerlik işini avtomatlaşdırır, data science işini avtomatlaşdırır, başqa işləri də, yəni adından bəlli olduğu kimi 4-cü sənaye inqilabı deyirik biz. Bu da odur ki, hər bir sahədən az bil, amma ki bu biliklər sayəsində ortaya bir məhsul çıxarta bilirsən. Düşünürəm ki, əvvəllər belə idi ki, sən bir şey öyrənməlisən, kodingdir və ya digər bacarıqları 10.000 saat deyildi də, yaxşı bir mütəxəssis olmaq üçün. İndi isə düşünürəm ki, 10.000 saat yox da, hər bir sahədən başın çıxıb, yəni AI belə məhsul yarada bilərsən sən. Yəni developer olmasan belə MVP-ni çıxara bilərsən. Yəni mənim fikirlərim belədir AI dövründə. Dəyişir. Yəni hər adama görə fikir dəyişir. Birisi başqa şey deyir. Bəzi AI şirkət rəhbərləri deyir ki, başqa şey deyir. Çünki onlar da inanma olmur. Onlar öz məhsullarını satırlar. Yəni YouTube-da və ya da sosial mediada çıxıb. AI belə başqa dediyim kimi hackathondan danışdıq, AI-dan danışdıq. Startupımızdan danışma ehtiyac yoxdur. Zaten hamı bilir, yəni göz qabağında nə proseslər gedir. Bəlkə reklam eləyək burada nələrimiz var. Bunu da reklam eləyək burada bizim startupımızda tələbələr üçün nə var hal-hazırda. İndi biz yeni funksiyalar gətirmişik. Funksiyalarımızdan biri ixtisas getmək istədiyinizi dəqiqləşdirmək istəyirsinizsə, bizdə yeni feature-umuz var. Ondan istifadə edə bilərsiniz. Bu nədir? Niyə bu gətirdik? Biz bazarda startupımızı inkişaf elətdirəndə gördük ki, insanlar okey də ballarını yazırlar, amma universitet girdikdən sonra isə çoxu öz ixtisasında işlənmir. Biz bu problemi aradan qaldırmamız üçün biz bu feature gətirdik ki, suallara cavab verirsən. Suallara cavab verdikdən sonra sən xarakterini çıxarır və xarakterin uyğun olaraq da sən peşələrə yönləndirir. Bu bizim yeni feature-umuzdur. Bundan istifadə edə bilərsiniz. Bu da bir reklam olsun. Hackathonda sıfırdan axıra qədər necə getmək lazımdır? Bundan başlayaq. Birinci komanda quruluşu. İddialı görünməsin. Yəni bunları edib birinci olmaqsa zəmişə. Prosta belə ümumiyyətlə birinci olmaq
Hakatonlarda birincilik məsələsindən danışaq. Çünki elə fikirləşirlər. Hakatonda həmişə güclü komanda birinci olmur, ya da güclü ideya birinci olmur. Qarşınızda yenə də sizi dəyərləndirən münsiflərdir. Burada insan faktoru var. Çoxlu haqsızlıq olub bunda deyim Bəli. burdan. Siz məsələn tək heavy bir məhsul çıxardırsınız, gedirsiniz qabağınızdakı münsiflə biznes adamıdır, heç texnikadan başa çıxmır. Münsifin biri 92 verir sizə, biri 57 verir. Bunlar hamısı başımıza gəlib. Ona görə biz hakatonda birincilikdən çox həmin o experience yaşamağa önəm veririk. Belə yəni. Amma experience-də düzgün yaşamaq. Bəli, düzgün yaşamaq. Yeyib içmək yoxdasa. Kofe bilək. Sanki iş mühitində bölünmüş kimi bir şeydir da bu. Yes. Sırf soft pissek, necə deyim, necə adlandırmaq olar vüqarı? Sırf məhsulun biznes tərəfi, sən də sırf texniki tərəfsən. Mən amma Sən də hakatonda aradakı əlaqə Hə. sən engineersən. Ortada gəzən deyək. Ortada gəzir. Hakatona piçəkə çıxana qədər Ayxan yanında otururam. Ayxan yanında oturub kod tərəfdən kömək eləməyə çalışıram ki, vüqar tərəfdə oturub bazar araşdırması, pisək hazırlanması. Bütün komandaya, hər komandaya lazım olan Çıxıb danışanda da yenə vüqarla işimiz çıxıb pisək eləyirik daha çox. Belə yəni bizdə komanda bölgüsü belədir. Həqiqətən də bu çox fərqli bir təcrübəm deyim, çox fərqli bir hissdir. Birlikdə uçmaq, birlikdə gəlmək, birlikdə problem həll etmək. Yenə burada da yəni problem həll edirik. Taksilər bizi aldadır. Ya 24-ü gəlmişik deməli, 25-i biraz gəzdi elədi, 26 hakaton başladı. İşte girmişik otağa, otağımız var, yataqxanada. Otaqda ancaq kod, görüşmələr, kod, araşdırma. Yadıma gəlir 13-14 saat məndə Discordda, channelda açıq qalmışdı orada. Yəni hesablayırdı vaxtı. Gecə baxıram ki, qrupumuza gecə 2-də də mesaj atmışıq, 3-də də, 4-də də, səhər saat 7-də də mesaj atmışıq. Yəni yatmaq və sair yoxdur. Adama həzz verir bu bütün proses. Zaman algısını itirmişdik də demək olar ki biz. Pəncərəni bağlamışıq, pərdələri çəkmişik, kondisioneri qoşmuşuq. Ancaq işləyirik. Burada həm də şeydir, zaman algısını itirmişik. Azərbaycan saatı ilə burasında biraz fərq var. Bilirək ki, otağı doldurmuşuq şirniyyatlarla, sularla, soklarla, yeməklərlə otaqdan çıxmırıq da. Yəni bir 24 saat falan 24 saat olarmı otaqdan çıxmadığımız? Çox olar məncə. Yəni mən özüm neçə saat yatmamışdım. 17-18 saat yatmamışdım. Yəni gecə ilə bir yerdə. 5 işləndə yatdıq. Yəni durduq saat biz 9-da falan durduq. 4-5 saat yatdıq ki, yəni sonra sabah gün yaxşı olar. Yəni hakatonda bu çətinliklər də var. Yəni bu danışırıq hakatonun xeyirlərindən. Amma hakatonun belə çətinlikləri də var. O da nədir? Dediyimiz kimi yatmamaq. Yəni yatmamaq bir şey belə deyim də, bir görünüş üçün deyil. Yəni işləyirsənsə yatma. Əgər işini həll edibsənsə, yat getsin. Sabah pisliklə rahat şəkildə bir gümrah şəkildə çıx. Niyə özün məcbur edirsən? Amma ki hakatonda elə olur ki, sən elə bir task verirlər ki, məcbursan sən yatmamağa. Yəni bitirməlisən sən bunu. O həm də məsuliyyət olur üstündə. Məsuliyyət bir tərəfdən, həyəcan bir tərəfdən, aləm bir-birinə dəyir də. Yəni adam başı itir, bir-birinə əsəbləşirsən. Misal üçün normalda Ayxanla mən bir-birimizə əsəbləşmiş və ya da nihayətən əsəbləşmirik. Amma hakatonda onu stres adam elə yüklür ki, adam söyəsə qədər çatırdı vəziyyətə gəlib çatır. Amma bunu hamımız anlayırıq da. Heç birimiz belə artıq reaksiya vermirik. Soyuqqanlı olmaq çox önəmlidir. Elə axırıncı burdakı hakatonumuzda Ayxanla bir məsələ yaşadıq. Deməli Google Colab var. Orada tren etdirmişik modelimizi. İndi orada test olunmuş şəkilləri yükləmək lazımdır. 10-12 saatlıq iş ola bilər də. 10-12 saatlıq işdir və submit-ə də qalıb artıq bir 20 dəqiqə. Ayxanın əli F5-ə dəydi. Nəsə getdi bütün datalar, görmürük də dataları tapmırıq. Mən Ayxanın arxasında dayanmışam. Ayxan da oturub kompüterdə kod yazır. Konkret soyuq tər bürüdü məni. Gördük yoxdur. İkimiz də narahat olmuşuq, amma hiss elətdirmədik. İkimiz də elə bilmişik, şuca getdi də bütün datalar. Mən yalandan deyirəm ki, Ayxan bir dənə keç o birisi tapacaq. Yalandan da son ana qədər gözləyirik. Ayxan da özün yandırmır. Hələ də axtarmaq ümid davam edir. Amma axırda tapdıq yenə də. Yəni həmin anda əlimiz ayağımıza dolaşsaydı, qışqırmaqdansa problemi həll elədik. O 20 dəqiqədə submit-i çatdırmaya bilərdik də məsələn. Amma buraxatsa ikimiz də prosesi apardıq, gördük ki, hər şey yerindədir. Hakaton belə, hakatondan danışdıq sizə, təcrübələrimiz, rollar belə. Başqa nədən danışaq? Yəni ilkin hakaton haqqında anlayış yaratdıq yəqin ki. İştirak eləmək istəyən olsa biraz qorxutmadıq.
Əsas hakatonda Çətinliyi var. əsas budur. Ümumi olaraq indi içinə girəndə düzdür. MVP nətər hazırlanmalıdır, bazar araşdırması necə olmalıdır, pislik slaydları necə bölünməlidir, hansı sıralamada bölünməlidir. Yavaş-yavaş var, gördükcə amma, inkişaf edir bunlar. Bəli. Bunları daha çox iştirak elədikcə öyrənsək daha yaxşı olur. Bəli, yəni çox fərqli təcrübə oldu bu da. Belə, yəni bir tələbə, yəni məncə həm də IT tələbəsi mütləq qoşulmalıdır hakatonlara, mütləq belə şiddətli dərəcədə. Yəni hətta başqa bir biznes ixtisası olsun, tibb ixtisası olsun, başqa yəni ixtisaslar və s. onları birləşdirib kollab şəklində kollab edib birlikdə girsə hakatonlara daha uğurlu şəkildə çıxar. Demək istəmirəm hakatonda necə uğurlu olarsan falan. Bunlar hamısı standart şeylərdir. Siz də girib YouTube-dan araşdıra bilərsiniz. GPT-dən belə sorsa, GPT deyəcəksən, market research-unu yaxşı elə, məhsulunu yaxşı hazırla, bir də yaxşı təqdimat elə, bir də yaxşı satmağı bacar. Yəni standart şeylərdir. Bu arada xarici tələbələrlə biz danışırıq. Bir növ görürük ki, biz Azərbaycanda özümüzü limitləyirik, həqiqətən çox limitləyirik və bizim gənclərin bacarıqları onlara nisbətən daha çoxdur. Onların əlində daha çox resurs var, bu arada deyim. Misal üçün, həm texnoloji cəhətdən onların resursları çoxdur bizə nisbətən və imkanları da daha çoxdur bəzi şeylərə əl çatanlıq məsələsində. Amma biz də düşünürük ki, onlar bizdən daha güclüdür. Amma əksinə, yəni burada gördüm ki, bizim tələbələr nəinki Koreyanın, nəinki USA-nin, nəinki Vyetnamın, Çinin tələbələri daha yaxşı, nəinki bizimkilər. Bizimkilər həqiqətən çox yaxşıdırlar. Çox qısa resursla da, çox az resursla maksimum performans göstərirlər. Adamlar submit-i çatdırmamışdı. Təsəvvür Vyetnamdan durub gəldilər bura. Adam başı $2000 veriblər. Onları şey eləmək istəmirəm, cazə eləmək istəmirəm. Sadəcə şey kimi fikrim yaransın deyə deyirəm. Adam başı $2000 pul veriblər və gəliblər bura sadəcə submit edib çıxıb gediblər. Adamlarda rahatlığa bax, məsuliyyətsizliyə bax. Bizim uşaqlar isə burada da başqa Azərbaycanlı tələbələr var idi. Həqiqətən də biz gördük ki, Azərbaycanlı tələbələr məsuliyyətlə oturub işləyirlər. Düzdür. Bəzi komandalar bizdən güclü ola bilər. Çünki burada şey məsələsi var da, sənin uşaqlığından bu sahə ilə məşğul olma, mühit məsələsi var. Cəmaət 13 yaşında, 12 yaşında kod yazıb, biz universitetə girəndə başlamışıq bu prosedura. Burada məsəl üçün indi submit eləməyiblər. Hərə bir cür oldu. İndi o Vyetnamdan da yaxşı tələbələr gələ bilərdi. Burada əsas demək istədiyiniz məncə şey olsun ki, yaxşı uşaqlar hər yerdə var. Yəni bizim universitetlərimiz bunlara daha da kömək olmalıdır. Belə yerlərə getmək üçün şərait yaratmalıdır. Yəni bir dəfə getdilər, iki dəfə getdilər, olmur da. Yəni çox uşaq yığılmalıdır və yaxşılar seçilib göndərilməlidir. Burada öyrənilməli əsas şey fərqli mindsetlər gördük. Yəni Azərbaycanda biz düşünürük ki, bu necə olacaq, bu necə olacaq. Burada gördük ki, cəmaət heç bunu belə takmır da. Bizim Azərbaycanda fikir elədiyimiz şey, burada heç cəmaət fikir eləmir. Yəni bunlar gördük ki, fərq var. Yəni mindsetimiz bir növ inkişaf elədi burada. Süper oldu əslində. Xarici çıxmanın üstünlüklərdən biri budur. Bir xarici çıxıb gəzmə ayrı məsələ. Xaricdə yarışda iştirak etmək bu ayrı bir şeydir də. Yəni necə deyim, şanslı mı deyim, şanslı ki, biz öyrənək fərqli mindsetləri. Hər bir ölkənin burada USA-dən tutmuş Koreya, Çin, Vyetnam, Rusiyası olsun, Qazaxıstan olsun, fərqli uşaqlar yığılır. Axşamlar otururuq, mətbəxdə söhbət edirik. Hərəsinə fərqli şeylər öyrənirik. Yəni bu çox bizə, yəni çox yaxşı təsir edir əslində. Mən Azərbaycanda dərd elədiyim şeylər görəm, bu dərd eləməyə ehtiyac yoxdur da. Əvvəl düşünürdüm ki, sırf bir karyera yolundan gedim, amma gördüm ki, yəni həyat belə deyilmiş. Fərqli şeylər də öyrən, fərqli şeylər gedə bilərsən, yəni limitləri aşmaq lazımdır. Ümumiyyət bizdən daha çox xərcdə olub. Sənin əlavə eləmək istədiklərin. Bəli, mən exchange proqramında olmuşam Türkiyədə. Yəni mən həmişə deyirəm ki, bu materiallardır, müəllimlərin keçdiyi dərslərdir, hamısı hər yerdə eynidir. Sadəcə girirsiniz, o mühiti görürsüz. Xarici adam daha da oxumaq istəyir, yarışmada daha da çalışmaq istəyir, insan həvəsini öldürmürlər. Bizdə məsələn kampüs anlayışı var. Kampüs olmalıdır, tələbələr yığılmalıdırlar.
həvəslə işləməlidirlər. Biz o Türkiyədə necə olurdu? Professor dərsi bitirirdi, 15 tələbə qaçırdı, professorun üstünə sual-cavab verirdilər. Çıxırsan çölə, universitetdən çıxdın, binadan çıxdın da, dərs eləməyə yerlər doludur, kafelər, restoranlar doludur universitetin içində. Yəni tələbəni kampusda saxlayır və tez-tez refresh eləyir də həmin o biliklərini. Bizdəki kimi deyil. Semestr boyu bir dərs keçirlər, heç müəllimin vecinə də deyil. Ki, uşaq dərsi öyrəndi, öyrənmədi, bir dəfə imtahan Çox eləməyim. Ümumi olaraq Azərbaycan universitetində deyirəm. Yəni keçirilən material hər yerdə eynidir. Sadəcə metodologiya biraz fərqli ola bilər, bir də mühit. Düzdür. Yəni sırf hər şey uşaqların günahı deyil. Burada bəzi şeylər də var, faktorlar da var təsir edən. Burada uşaqlar kampusda olur. Kampusda olduğu üçün istərsəməz birlikdə belə kommunikasiyaya giriblər, fərqli bir-birinə söhbət edirlər, inkişaf edirlər. Biz har gedirik, burada görürük kitabxana doludur. Orada əyləşib birisi oxuyur, tabletini götürür, kompüterini götürür, yazır, pozur. Amma reallıqla danışsaq, bizim kitabxanalar girəndə bu çox nadirən olur. Bizimkilər gəlib kitabxanada söhbət edir, açıq desək. Yəni bizim gördüklərimiz budur da. Mən Bakıda çox, yəni Axundovun kitabxanasında da olmuşam, çox kitabxanada çalışan biri olmuşam. Yəni həqiqətən biz necə bilirsən, mən nəsə oxumaq üçün, dərs oxumaq üçün oturub evdən bir 10 kilometr məsafə gedirəm. Burada isə elə deyil. Burada kampusun içərisində oradan oraya tullanıb bir uşaq gedir, kitabxanaya çatır, fərqli uşaqlarla görüşür, birlikdə otururlar. Elə dediyimiz velosipedlə burada kampus arası gəzirlər. Kitabxanada otururlar, söhbət edirlər, birlikdə öyrənirlər. Yəni çox maraqlı, yəni bir mühit var burada. Çox zordur da demək olar bir sözlə. Yəni elə dediyimiz Ayxan velosipedlə də tutur. Velosipedlə burada binalar arası biz burada velosipedlə gəzirdik. Erir. Bizə görə erirdi bu burada. Yəni belə. Yəni kampusun üstünlüyündən də danışdıq. Bəli. Məncə biz hər bir mövzunu danışdıq və toxunduq. Biz buradan təşəkkürlərimizi bildirmək istəyirik. Azminun Biznes İnkubator şöbəsi Rasim Abdullayevə təşəkkürlərimizi bildirmək istəyirik. Bizə bütün prosesdə dəstək göstərdi. Və bununla bərabər universitetimizin rektoru Gülçöhrə Məmmədovaya da təşəkkürlərimizi bildirmək istəyirik ki, bizə dəstək göstərdi bura gəlməyimiz üçün. Və bizim inkişafımızda rol olmuş bütün müəllimlərə və dostlarımıza, tanışlarımıza, burada hamısına təşəkkürlərimizi bildiririk. Nə yaxşı varsınız, bu qədər. Sağ olun. Həmçinin Kav Podcast klubdur da, yəqin ki. Kav Podcast klubuna təşəkkürlərimizi bildiririk. Mərkəzi Asiya Universitetinin daxilində yerləşən klubdur. Bu qədər. Sağ olun. Sağ olun. Növbəti podkastda qədər. Görüşərik. Sən tezdən zəif tutur. Məndən aslı deyil ki, çıx peyçə görməli idi. Bu su hardan idi ki, içməli idi. Yağış yağır deyə bayaq, o da bəli. 1, 2, 3. İngiliz sakit yazın. Çünki nəsə danışırım, mən əlimi belə gətirim, sən başla. Okey. Bir dənə şey qaldı, mağarada qalıb o. Vüqarə neynədi o? Yadıma saldı yeni. Bura 100% katda. Bilirdim mənə qataladı. Qaqa 10.000 somon olmaz. Məndə var. Miyəndə də var. İkinci 20 qəpik necədir? 20 qəpik necə deyirlər? Gənc onu nəsədir? Sonra reelse qoyacağım. 1434.12 somon olmaz. Sumqayıta gedəcəm. Daha yer qalmayıb. Çərpənən götür da. Alıb uçurlar işte. Aha, durub. Elə belə çəkelim. Belə sözüm. Neynəməliyik? Bax, kamera. Ayda mən Mən edirəm. Yox, gülən siz gülün.